Ali və orta ixtisas təhsili müəssisələrinin qız tələbələri arasında badminton üzrə Muxtar Respublika birinciliyi keçirilib. 10-17 noyabr Beynəlxalq Tələbə Gənclər Həftəsinə həsr olunan birincilik Naxçıvan Dövlət Universitetinin idman kompleksində reallaşıb. Olimpiya sistemi üzrə keçirilən yarışda əvvəlcə çıxış edənlər birinciliyin qaydaları haqqında iştirakçıları məlumatlandırıblar. Ardınca yarışa start verilib. Gənclər və İdman Nazirliyi ilə Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının Heydər Əliyev adına Gənclər Birliyinin birgə təşkil etdiyi birincilikdə 5 komanda daxilində 40-a yaxın tələbə iştirak edib. Sonda ilk 3 yer tutan idmançılar yarışın qalibi adını qazanıblar. Onu əlavə edək ki, qaliblərə noyabrın 15-i Naxçıvan şəhərində yerləşən Gənclik Mərkəzində təşkilatçılar tərəfindən diplom və qiymətli hədiyyələr təqdim olunacaq. Azər Zeynalov, Elvin Quliyev, Toğrul Qurbanov, Xəbərlər.